Salam dostlar, bu günləri indiriş filmi haqqında danışacağam. Başlıca olaraq deyim ki, film çox mükafat alıb. Və sırf bu mükafat almağa görə mən ön yargı ilə girdim. Dedim, vəssalam, tənqid eləməyə mövzu çıxdı. Amma ki, çox bəyəndim, xüsusən də o rejissorluğu. Elə gözəl kadrlar, diyaloglar var ki, məsələn, mən bir 10 saniyə falan qabağa vermədim. Biz siz filmləri sıxılan adam qabağa verir axı. O dərəcə film özünü izlətdi. İstər qara yumoru, cinayəti, sonra bu dəhşəti, hər şeyi özündə əks elətdirir. Diyaloglarını çox bəyəndim. Mən başlıca iki əsas ana personajımız var. Bunlardan biri, ikisi də qatildir. Qatillərdən biri sadəcə səhvən uşağı öldürüb. O da necə? Kilisədə o müqəddəs ata ilə söhbət eləyəndə günah çıxardırmış. Və onu o hədəfi onu öldürməkdir. Öldürərkən arxada uşağı görməyib, səhvən uşağı da vurub. Nəysə, yəni bunun hər həmişə bunun peşmançılığı ilə yaşayır. Bunları belə deyək, insanları öldürməsini istəyən şəxs də həmin bu ikinci uşağı öldürən yox, o birisi nisbətən böyük olan adam qatilin dostudur. Bunları yönləndirir ki, bu şəhərə getmişlər. Bu dəfə də Brüjə gedirlər. Və filmdə elə səhnələr var ki, insan həqiqətən darmadağın edir. Məsəl üçün, bu oğlan, uşağı öldürən oğlan özünü şeydir, vuracıydı. Yəni intihar eləyəcəydi parkda oturub. Yanındakına isə yanındakı qatilə əmr verirlər ki, həmin o dostu öldürməlisən. Hansı ki gəlir dostunu öldürmək, həmin anda da dostu intihar eləməyə çalışır. Çox dəhşətli bir anda orada nə olduğunu demək istəmirəm. Düz deyə bilavasitə olmasa da spoiler verdim, amma izləsəz daha oradakı səhnəni hiss eləyə bilərsiniz. Hərçənd desəm də bir şey dəyişmir, çünki orada aktyorluq falan ön plandadır. O yumor hissəsinə gələcəm. Yenə dediyim kimi, bizim qatil gəlir sonunda bizim qatilləri yönləndirən o başdakı şəxs gəlir sonunda bu uşağı öldürən qatili vurmağa və onun prinsipləri var ki, şeydə bir dəfə demiş ki, mən uşağı öldürsəm özümü öldürərdim hətta. Başa düşürəm onu biraz da. Bu gəlir deməli, həmən bu uşağı öldürən qatili vurmaq istəyəndə arxada qısa boylu adamlar olur. Onlardan birini vurur və zənn edir ki, uşaqdır. Sonrasını nə olur, yenə deməyəcəm. Filmin o qara yumor tərəfi buydu. Sonra dediyim kimi, zarafatlar da biraz gülməli idi. Məsəl üçün, uşaq ölümü üzərinə belə bəzilərinizin həzm eləyə bilməyəcəyi zarafatlar var. Dindən bağlı, uşaq ölümləri ilə bağlı, təcavüzlərlə bağlı. Belə sonra məsəl üçün, ağlar qaralar münasibətləri ilə bağlı belə bir dialoq vardı ki, o balaca boy adamlardan birinə deyir ki, şeyddə o cücə dilləri. Səncə şeyddə bizim fərqimizdə deyir ki, sən açıq rəngli uzun adamsan, mən isə ağ dərili kiçəcəm. Mən həmişə xəyal qurmuşam ki, balaca boy qara dərililərlə ağ dərili balaca boyların müharibəsi olacaq qiyamət günü falan. Belə maraqlı dialoqlar da var. Ümumiyyətlə bu oğlan intihar eləməyin belə deyək de, bir addımlığında ola ola bir qadınla tanış olur, sevgili olur. Brüjü artıq sevməyə başlayır. Məsəl üçün bu çox önəmli məqamlardan biri idi. Yəni insanı intihardan yayındıran bir şey sevgidir. Amma bu belə bəsit təbii ki filmdə keçmir dediyim kimi. O baxımdan filmə mən hal verəsi olsam yəqin ki 10 ballı şkala ilə 8 verərdim. O dediğim ki o gözləntilərin falan hamısı tamam fərqli idi. Bu qədər mükafat alan filmlər. Çünki treylerinə baxsanız o qədər sicərlənə bilər. Adətən insanı yəni çox film izləyən birinin gözləntilərini qarşılamır amma çox bəyəndim. Təşəkkür eləmədiyiniz için ümid edirəm ki bezdirmədim.